İyulun 30-da Azərbaycan Respublikasının baş naziri Əli Əsədov ilə Türkiyə Respublikasının vitse-prezidenti Fuad Oktay arasında telefon danışığı olub. Publikaz xəbər verir ki, telefon danışığı əsnasında Türkiyədə davam edən meşi yanğınları ilə əlaqədar bildirilib ki, Azərbaycan hər zaman olduğu kimi bu çətin məqamda da qardaş ölkənin yanındadır. Meşi yanğınları ilə mübarizədə Azərbaycanın Türkiyəyə hər cür yardım göstərməyə və bunun üçün bütün lazımi qüvvələri səfərbər etməyə hazır olduğu vurğulanıb. Qeyd edilib ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq tapşırıq və göstərişlərinə əsasən Fövqəladə Hallar Nazirliyinin 500 nəfərdən ibarət şəxsi heyətə helikopterlər, həmçinin digər lazımi avadanlıq və ləvazimatlar ən qısa zamanda qardaş Türkiyəyə göndəriləcəkdir.